Kursk'da aparılan əməliyyata gəlincə, Rusiya ordusu bizi uzaqlaşdırmağa çalışıb, lakin mövqelərimizi qorumaqda davam edirik. Bu həftə ərzində biz Ukraynaya yeni silahların tədarükü ilə bağlı razılaşmaya nail ola bildik. Yalnız tədarük deyil, istehsal üçün də. Hər xarici səfər Ukraynanın sənaye sektoruna investisiyalar haqqında aparılan danışıqlar deməkdir. Bu büdcəmizin imkan verdiyindən daha çox dron, mərmi və hərbi texnika istehsal etməyə imkan verir. Снарядів бойової техніки.